Buyurun, Fatman. Teşekkür ederim. Allah evinize, süfrenize bereket versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ana. Haqqın verə bilməsəydi o qədər biz də sizin oğlanlarınızıq. Bütün şəhidlər bizim qardaşlarımızdır. Bugün bizim bu diyar-diyar gəzməyimizi, dolaşmağımızı hamısı o igidlərə borcluyuq. O qazilərimizə, o şəhidlərimizə borcluyuq. Bu söz xətrinə deyil, Allah şahiddir. Biz hər gün o yanğı ilə alışırıq, hər gün onu hiss edirik. Bir ana qədər hiss edə bilməsəydi biz də o yaralı yerimizdir, ağırlı yerimizdir. Amma vətən belə vətən olur. Doğrudan vətən belə vətən olur. Qanla yoğrulmasa bir vətən olmaz. İgidlərin qanı ilə. O igidlərin də böyüdən sizdərsiz. Bilirəm, ağırdır, acıdır, çəkilməsi çox çətindir. Demək o qədər asan gəlir ki, amma bir ananın gözü ilə baxanda çox ağırdır. Amma bir ana da fəxr eləməlidir ki, hamı ölür də. Bir gün gəlirsən, bir gün dünyanı dəyişirsən. Həm özünə şəhidli ölümünü arzuluyur. Mən də arzuluyuram. Amma Allah onları daha özəl qılır. Bizlərdən daha üstün bilir. Onları şəhid edir. Yəni, o Allah məkanı cənnət eləsin deyirik. Min gələ deyirik. Amma məkanları cənnətdir. Nə deyim, Allah sizə səbir versin. Qürur duyun. Fəxr edin ki, siz şəhid anasınız. Fəxr edin ki, müşrik mənim kimi bir oğlun anasınız. Bizim hamımızın anası. Tamam, əllərinizdən öpürəm. Çox sağ olun, oğlum. Allah başta prezidentimizin canını sağ olasın. Sonra da sizə Allah can sağlığı versin. Balalarınız var, balalarınızın xeyrini görəsiniz. Allah heç bir anaya, ataya övlət dağı göstərməsin. Çox ağır yükdür. Çox ağır yükdür bala, çox ağır yaradır. Sizə çox təşəkkür edirəm ki, oğul, bax, bu biz işıqdan ötürü biz çox yerə müraciət edirik. Bizi eşidən olmadı. Mənim Mənə 4-5 ildə öpdülər, hələ mən onda yaşaya bilməmişəm. Sizə çox təşəkkür edirəm. Allah sizə can sağlığı edirəm. Sağ olun, borcunuz mən də sizi bağlayıb öpdürəm, bağrıma basıram. Sağ olun, sizə təşəkkür edirəm. Siz sağ olun, bir ömür qulluğunuzda dursaq əvəzin çıxa bilməliyik. Çox sağ olun. Anamızsınız, əllərinizdən öpürəm. Siz ki, hörmət qoyursunuz. Prezident bizə hörmət qoyur. Çox sağ olun. Var olun. Bu gözəl düşüncənizə, bu ana nəsiyyətinizə doğrudan. Azərbaycandan da çox razıyam. Sizin kimi oğlanlardan da çox razıyam. Prezidentimizdən də çox razıyam. Çox sağ olun. Var olun. Çox sağ olun. Allah xeyir.